Biri var imiş, biri yox imiş. Bir qoca qarı var imiş. Bu qarının bir balaca oğlu var imiş. Bu uşaq o qədər balaca imiş ki, buna cırtdan deyərlərmiş. Bir gün cırtdan gördü ki, qonşuların uşaqları meşəyə oduna gedirlər. Gəlib anasına deyir, ay ana, uşaqlarla mən də oduna getmək istəyirəm. Qarı uşaqları çağırıb, hər birinə bir parça yağ yaxması verib cırtdanı onlara tapşırır. Uşaqlar meşəyə gedib odun topladıqdan sonra görürlər ki, cırtdan odun toplamır. Ona deyirlər, a cırtdan, niyə odun toplamırsan? Cırtdan cavab verir, anam sizə yağ yaxması verdi ki, mənim də odunumu toplayasız. Uşaqlar bunun da odunu topluyurlar və sonra hər kəs öz odunu yükləyib yola düşmək istəyəndə görürlər ki, cırtdan oturub baxır. Buna deyirlər, a cırtdan, sən niyə odununu yükləmirsən? Cırtdan cavab verdi, anam sizə yağ yaxması verdi ki, mənim də odunumu gətirəsiz. Uşaqlar əlacsız qalıb bunun da odununu gətirirlər. Bir az yol getdikdən sonra görürlər ki, cırtdan geridə qalıb ağlayır. Buna deyirlər, a cırtdan, niyə ağlayırsan? Cırtdan cavab verir, yorulmuşam, anam sizə yağ yaxması verdi ki, mən yorulanda məni də daşıyasız. Uşaqlar əlacsız qalıb bunu da özləri ilə götürürlər. Bir xeyli yol getdikdən sonra axşam olur. Qaranlıq qovuşanda yolu azırlar. Meşədən çıxanda baxıb görürlər ki, bir səmtdə it ürür, digər səmtdən isə işıq gəlir. Onda cırtdana deyirlər, ay cırtdan, it ürən səmtə gedək, yoxsa işıq gələn səmtə? Cırtdan cavab verdi, it ürən səmtə getsək, it bizi yiyər, işıq gələn səmtə gedək, bəlkə yolu taparıq. Uşaqlar işıq gələn tərəfə gedib bir divin evinə çıxırlar. Div bunları görəndə sevinir və öz-özünə deyir, yaxşı oldu, gecə bunları bir-bir yiyərəm. Bunları gətirib evdə oturtdu və uşaqlara bir az çörək yedirdib yatırtdı. Gecədən bir az keçəndən sonra div uşaqların birini yemək istəyir və uşaqların yatıb yatmadığını bilmək üçün deyir, kim yatmış, kim oyaq? Bu səsi eşidəndə tez cırtdan başını qaldırıb deyir, hamı yatmış, cırtdan oyaq. Cırtdan nə üçün oyaq? Çünki anası hər gecə ona qayğanaq bişirib yedirib yatırardı. Div qalxıb tez qayğanaq bişirib yedirdib yatırtdı. Bir qədər keçəndən sonra div yenə soruşdu, kim yatmış, kim oyaq? Yenə də cırtdan başını qaldırıb deyir, hamı yatmış, cırtdan oyaq. Cırtdan nə üçün oyaq? Çünki hər gecə anası gedib çaydan ona xəlbirdə su gətirərdi. Bu sözü eşitdikdə div qalxıb bir xəlbir götürüb çaya su gətirməyə gedir. Cırtdan da tez yoldaşlarını qaldırıb deyir, bu div bizi yemək istəyir, qalxın qaçaq. Uşaqlar tez qaçırlar və vurub çaydan keçirlər. Bu tərəfdən də div xəlbiri nə qədər suya salıb qaldırırsa görür xəlbirdə su qalmadı. Axırda təngə gəlib qayıtmaq istəyirdi. Bir də baxıb gördü ki, uşaqlar çayın o tərəfində gedirlər. İstədi sudan keçib uşaqların dallarınca geçsin, sudan keçə bilmir və axırda uşaqları səsləyir. Ay uşaqlar, sudan nətər keçdiniz? Tez cırtdan cavab verdi. Get bir dənə dəyirman daşı tap, boynuna keçir. Ondan sonra keçərsən. Div cırtdanın sözünə inandı. Gedib bir dəyirman daşı tapıb boynuna keçirdi. Özünü suya saldı və suda boğulub öldü. Və beləliklə uşaqlar salamat evlərinə qayıtdılar.